Brüsseldə Avropa İttifaqı ilə Azərbaycan arasında Əməkdaşlıq Şurasının 17-ci iclası olub. Avropa İttifaqının xarici siyaset və təhlükəsizlik məsələləri üzrə Ali nümayəndəsi Josep Borrell, İttifaqın komissarı Oliver Varhelyi və Xarici İşlər Naziri Ceyhun Bayramov iclasda iştirak edib. Avropa İttifaqı Azərbaycan tərəfdaşlıq prioritetlərinin icrası, ölkənin islahat gündəliyi, yeni ikitərəfli sazişin perspektivləri, pandemiya və onun təsirləri, Qarabağdakı hərbi əməliyyatlardan sonraki vəziyyət nəzərdən keçirilib. Təşkilat rəsmisinin sözlərinə görə, Avropa İttifaqı Dağlıq Qarabağ münaqişəsinin davamlı həllinin formalaşmasında və dəstəklənməsində rol oynamağa, sülh yaratma və yenidən qurma vasitələrindən istifadə etməyə hazır olduğunu bildirib. Avropa İttifaqı ve Azerbaycan arasında esaslı ticaret, investisiya əlaqələri mövcuddur. İttifaq Azerbaycanın esas ticaret ve büyük investisiya tərəfdaşıdır. İki tərəfli əlaqələrə dair bir sıra aspektleri, o cümlədən koronavirusla mübarizə tədbirlərini bu istiqamətli iki tərəf arasında əməkdaşlıq imkanlarını müzakirə etdik. Əlbəttə, əsas müzakirə üzvlərindən biri də Dağlıq Qarabağdakı müharibə oldu. Müəyyən pozuntular qeydə alınsa da, noyabrın 10-unda müharibənin dayandırılması ilə bağlı əldə edilmiş razılıq davam etməkdədir. Düşünürəm ki, Avropa İttifaqı tərəflər arasındakı danışıqlarda mühüm rol oynaya bilər. Avropa İttifaqının qonşuluq və genişləmə məsələləri üzrə komissarı Oliver Varhelyi də vurğulayıb ki, Avropa İttifaqı Azərbaycanın enerji, ticarət, sərmayə və əlaqələnmə sahələrində əsas tərəfdaşıdır. Bu il Cənubi Qafqaz qaz dəhlizinin tamamlanmasında əldə olunan mühüm irəliləyişə əsaslanaraq, onun Qərbi Balkanlara qədər uzadılması imkanlarını araşdırmaq istəyirik. Pandemiya kontekstində ölkənin sosial-iqtisadi bərpası ilə bağlı Azərbaycanla işimizi davam etdirəcəyik. Humanitar yardım üçün 10 milyon avro ayırmağa və münaqişənin daha əhatəli həlli üçün sizinlə çalışmağa hazırıq deyə Oliver Varhelyi bildirib. Tərəflər iclasda yeni hər tərəfli saziş və ümumi aviasiya məkanı üzrə sazişlə bağlı danışıqların son vəziyyətini müzakirə ediblər.